kurudu dəmir ağac. Bizə dedilər ki, bu ağac 700 metrə qədər hündürlükdə bitə bilir. 700 metr ağac olar? Yox bir. Yəni dəniz səviyyəsindən 700 metr hündürlükdə. Belə dinən başa düşək də. Aydındır, bugün sənin intellektuallığını tutub. Qulaq asa, mənim adı gün mənə alacaqsan. Lerik Tarixi Diyarşünaslıq Muzeyi 1983-cü ildən fəaliyyət göstərir. Muzeydə eramızdan əvvəl 2-ci, 1-ci minilliklərə Tunç dövrünə aid ümumilikdə 5000-ə yaxın tarixi eksponat qorunur. Muzeydə 6 salon var. 1-ci salonda təbiət küçəsi yerləşir. Təbiət küçəsində rayonda bitən bitkilərdən, ağaclardan nümunələr, ot bitkilərindən, dərman bitkilərindən nümunələr var. Ümumiyyətlə, gələnlər, gələn turistlər, qonaqlar, alimlər bu həmin bu eksponatı çox bəyənirlər ki, doğrudan da bu bir tapıntıdır. Çayırıd kənd ərazisində tapılmışdır. Yəni, kimsə ev yeri qazırmı, kimsə quyu qazırmı. Bax, həmin qazıntı zamanı bu qəhrəmanın maketi tapılıb, tunçdan hazırlanmış bir maketdir. Onu da arxeologiya salonunda Lerikdə evlərdə, ailələrdə, məişətdə işlədilmiş Əşyalar. Cildən hazırlanmış qabqacaqdır. Yəni, mis olmayanda, dəmir olmayanda həmin bu cildən hazırlanmış kürədə hazırlayırdılar, kürədə bişirirdilər. Və bunlar həm su, həm süd, həm yağ, həm şor, pendir, hər nə, məsələn, saxlamaq üçün həmin bu qablardan istifadə edir. Çox muzeylərdə çox belə saxsı qablar var. Bir lüləli qab var, amma iki lüləli qabı buradan başqa heç yerdə görməzsiniz. Ümumiyyətlə, Cənub bölgəsinə, xüsusən qoç zomorf figürlü qablar, yəni heyvan figürlü qablar adətən müqəddəs bir heyvan olub. Ya dəvə şəklində, ya qoç şəklində, ya qoyun, ya inək şəklində. Bu da mənə elə gəlir ki, qoç şəklində bir qabdır. Bir yaşlı otururdu, bir də vəzifəli şəxs otururdu. Məsələn, vəzifəli şəxs sizsiniz, bugün gəlmişsiniz, cavansınız da. Mən sizə bir qonaq kimi hörmət eləməliyəm. Siz də başa düşürsünüz ki, mən yaşlıyam. Siz də mənə hörmət eləmək istəyirsiniz. Özdə stol yox idi, biz yox idi. Elə belə otururduq da belə. Ər suyu gətirirdilər. Yəqin ki, kinolarda görmüşsünüz ki, bir cavan oğlan verirdi, ər suyu töküldü. Hamı da əllərin o yüyürdü, sonra gəlib keçirdi. Vəzifəli şəxsə vəzifəsinə görə deyirdin ki, sən yox. Yaşlı da yaşlıdır deyə deyirlər ki, yox, sən yox. İkisi bir eyni vaxtda yumaq üçün, yəni mən tökürdüm, sən də yürdün, o vəzifəli şəxs də yürdü, yaşlı da yürdü. Elə bil, o ona hörmət, bu ona hörmət, bunun məqsədindən, daha bunun başqa məqsədindən bilmirəm istifadə olunan olmaz, amma bu çox, yəni bir baxılmağa layiq bir eksponatdır. Bunlar da zomorf figürlü qablar, da heyvan figürlü qablar. Sonra qadın bəzək nümunələridir. Keçmişdə nənələrimizin, analarımızın taxtığı qadın bəzək nümunələridir, bəzək əşyalarıdır. Muncuqdur, kəhrəbadır, yarpaq şəkilli qadın bəzək nümunələridir. Sonra şahların, patşahların adlarına zərb olunmuş dəmir sikkələrdir, pullardır, numizmatikaya aid olan. Bu dördüncü salon etnografiya salonudur. Bildiyiniz kimi etnografiya salonunda geyimlərdir, bəzək əşyası kimi işlədən əldə toxunmuş belə naxışlardır, sonra yaylırlardır. Dayan doldurum tüfəngidir. Yəqin ki, kinolarda görmüşsünüz bunu. Bu 150 il ömür sürmüş, bir sonra kəndində yaşamış Mahmud Eyvazovun şəxsi silahıdır. Bu da onun demək kreslüsüdür. Sonra həmin bu gördüyünüz bu alət, bu cəhrədir, bu əl daşıdır, burada dartmaq üçün. Bu isə cəhrədir, bu cəhrədə nənələr ayırırdı, yundan ayırırdılar, sonra bu belə xalçalar, kilimlər, xalılar, cecimlər toxunurdu. Bax, bu musiqi aləti, Talış milli musiqi aləti laktodur. Quşanağara kimi bir alətdir. Bu tut ağacından, əsasən tut ağacından hazırlanır. Bax, tut ağacının içi oyulur, bax, belə bir alət hazırlanır.